200 tələbənin iştirakı ilə 28 may Respublika gününə həsr olunmuş flashmob aksiyası keçirilib. Aksiyanı İrəli İctimai Birliyi təşkil edib. İki şərq dünyasında ilk dəfə Azərbaycanda belə bir gözəl, yəni möhtəşəm flashmob keçirilmişdir. Burada yenidən Azərbaycan xalqını müstəqil respublika olmaq münasibəti ilə təbrik edir. 28 universitetdən 200 tələbənin iştirakı ilə 28 mayla bağlı olaraq bildiyiniz kimi 28 mayda işləvə şərqdə ilk cümiyyətin elan olduğu gündür və bugünə əlaqədar olaraq İrəli İctimai Birliyi olaraq flashmob keçirməyə razılaşdı və artıq bugün o flashmob həyata keçsir. Azərbaycanımızı nə qədər sevdiyimizi və ən əsası Azərbaycan nə qədər bağlı olduğumuzu bir daha bəyan etmiş oldu və Azərbaycan töhfə vermiş oldu və bir daha bütün gənclər adından onlar yurdumuz Azərbaycanı nə qədər sevdiyimizi demək istəyirəm. Aksiya 20 dəqiqə davam edib, iştirakçılar müxtəlif şüarlar səsləndiriblər. Talih Əhmədov, Şakir Qurbanov, Yurd Xəbər.